Salam, əziz izləyicilər. 10 iyun üçün hazırlanmış gündəlik səsli astroloji proqnozunuza xoş gəlmisiniz. Yeni bir gün, yeni imkanlar və ulduzların sizin üçün hazırladığı xüsusi mesajlar. Görəsən bugün kosmik enerjilər həyatınızın hansı sahələrini işıqlandıracaq? İşgüzar məsələlərdən sevgi münasibətlərinə qədər ulduzların bələdçiliyi ilə gününüzü necə daha məhsuldar keçirə biləcəyinizi öyrənmək üçün hazırsınızsa başlayaq. Qoç. Salam, əziz qoçlar. 10 iyun sizin üçün strateji addımlar və özünə inam günü olacaq. Bugün diqqətinizi xırda detallardan çox böyük hədəflərinizə yönəltməlisiniz. İş mühitində yaradıcı təkliflərinizlə rəhbərliyin diqqətini çəkə bilərsiniz. Lakin unutmayın ki, bugün hər kəs sizin qədər sürətli hərəkət etməyə bilər, ona görə də səbirli olmağa çalışın. Şəxsi həyatınızda sevdiyiniz insanla açıq ünsiyyət qurmaq aranızda ola biləcək kiçik anlaşılmazlıqları dərhal aradan qaldıracaq. Axşam saatlarında sevdiyiniz bir idman növü ilə məşğul olmaq bütün stressinizi yox edəcək. Buğa. Salam, əziz buğalar. Bugün maddi rifahınız və iş mühitinizdəki sabitliyiniz ön planda olacaq. Yarımçıq qalmış maliyyə məsələlərini tamamlamaq və yeni büdcə planları qurmaq üçün əla bir gündür. İş həyatınızda ətrafınızdakıların etibarını qazanmaq üçün göstərdiyiniz səylər nəticə verməyə başlayır. Sevgi münasibətlərində isə bugün sükunət və etibar hakimdir. Partnyorunuzla birlikdə sakit ev mühitində keçirilən bir axşam aranızdakı bağları daha da möhkəmləndirəcək. Yeni bir layihəyə başlamaq üçün gözlədiyiniz o kiçik şans bugün qarşınıza çıxa bilər. Əkizlər. Salam, əziz əkizlər. 10 iyun sizin üçün öyrənmək, araşdırmaq və yeni əlaqələr qurmaq üçün mükəmməl bir gündür. Zehniniz çox iti işləyir, bu da sizi maraqlı müzakirələrdə ön plana çıxaracaq. İş mühitində fikir ayrılıqlarını öz diplomatik yanaşmanızla asanlıqla yoluna qoya bilərsiniz. Sosiallaşmağa və yeni mühitlərə girməyə ehtiyac duyacaqsınız. Günün ikinci yarısında texnoloji bir məsələ və ya rəqəmsal bir layihə ilə bağlı müsbət xəbər ala bilərsiniz. Axşam saatlarında dostlarınızla maraqlı bir söhbət etmək sizə əsl mənəvi rahatlıq bəxş edəcək. Xərçəng. Salam, əziz xərçənglər. Bugün emosional dünyanızda dərin bir rahatlıq və hüzur hiss edəcəksiniz. İş mühitində başqalarına kömək etmək, komanda daxilində harmoniyanı qorumaq üçün təbii istedadınızı işə salacaqsınız. İntuisiyanız bugün də sizi bələdçi kimi yönləndirəcək, daxili səsinizə güvənin. Ailə məsələlərində xoş bir yenilik və ya uzun müddətdir gözlədiyiniz bir xəbər gündəminizi dəyişə bilər. Axşamı özünüzə ayıraraq, sevdiyiniz bir hobbi ilə məşğul olmaq və ya sakit bir mühitdə dincəlmək enerjinizi tam bərpa etməyinizə kömək edəcək. Şir. Salam, əziz şirlər. 10 iyun sizin üçün yaradıcı enerjinin və özünü ifadə etməyin zirvə nöqtəsidir. Bugün özünüzü daha güclü, daha xarizmatik və daha cəsarətli hiss edəcəksiniz. İş mühitində liderlik etmək və yeni bir təşəbbüsə imza atmaq üçün ən uyğun gündür. İnsanlar sizin o parlaq auranızdan ilham alacaqlar. Sevgi münasibətlərində isə bugün çox romantik və ehtiraslı anlar sizi gözləyir. Sevdiyiniz insana sürprizlər etməkdən çəkinməyin, bu aranızdakı eşqi daha da gücləndirəcək. Qız. Salam, əziz qızlar. Bugün sizin nizam-intizamınız və detallara olan dərin diqqətiniz iş yerində böyük uğurlar gətirəcək. Yarımçıq işləri tamamlamaq və ya daha səmərəli bir iş rejimi qurmaq üçün bugün istifadə edin. Analitik zəkanız sayəsində hamının çətinlik çəkdiyi bir problemi asanlıqla həll edəcəksiniz. Sağlamlıq mövzusunda isə bugün özünüzə biraz daha diqqət ayırın, bəlkə də yeni bir detoks və ya idman proqramına başlamaq üçün əla bir başlanğıcdır. Axşamı sakit bir mühitdə nizamlı bir şəkildə dincəlmək zehninizi tamamilə rahatlaşdıracaq. Tərəzi. Salam, əziz tərəzilər. 10 iyun sizin üçün gözəllik, harmoniya və sosial münasibətlərin ön planda olduğu bir gündür. İnsanlarla olan ünsiyyətinizdə bugün çox zərif və diplomatik olacaqsınız, bu da konfliktləri sevgi ilə həll etməyinizə kömək edəcək. Yaradıcı işlərlə məşğul olmaq, estetik zövqünüzü ortaya qoymaq üçün ideal bir zamandır. Sevgi münasibətlərində isə bugün çox şirin və romantik söhbətlər olacaq.
Axşamı dostlarınızla və ya partnyorunuzla xoş bir atmosferdə, musiqi və səmimiyyətlə keçirmək gününüzün ən gözəl hissəsi olacaq. Əqrəb. Salam, əziz əqrəblər. Bugün dərin analizlər, strateji düşüncələr və daxili gücünüzün bərpa olunduğu bir gündür. Hər hansı bir məsələnin kökünə getmək, gizli qalanları üzə çıxarmaq üçün intuisiyanızdan və zəkanızdan istifadə edin. İş mühitindəki gərginlikləri və ya mürəkkəb məsələləri öz soyuqqanlılığınızla həll edəcəksiniz. Emosional olaraq özünüzü güclü hiss edirsiniz. Axşam saatlarını tək qalaraq özünüzlə hesablaşmaq, gələcək üçün yeni və strateji planlar qurmaq sizin üçün əsl ruhsal terapiya olacaq. Ox atan. Salam, əziz ox atanlar. 10 iyun macəra dolu ruhunuzun və yeni təcrübələrə olan marağınızın artacağı bir gündür. Rutin işlər bugün sizi sıxa bilər, ona görə də gününüzə mütləq bir yenilik və hərəkət qatın. Yeni bir şeylər öyrənmək, səyahət planları qurmaq və ya fərqli düşüncəli insanlarla tanış olmaq üçün mükəmməl zamandır. İyinbinliyinizlə hər kəsə enerji saçacaqsınız. Axşam saatlarında dostlarınızla birlikdə maraqlı bir mühitdə olmaq, qəhqəhə ilə dolu söhbətlər etmək sizə əsl dincəlmək imkanı verəcək. Oğlaq. Salam, əziz oğlaqlar. Bugün sizin üçün karyera, məsuliyyət və ciddi hədəflər günü olacaq. İşlərinizi böyük bir əzmlə və intizamla yerinə yetirəcəksiniz. Hədəflərinizə doğru atdığınız hər addım bugün öz bəhrəsini verəcək və uğurlarınızın artdığını görəcəksiniz. Maliyyə baxımından daha mühafizəkar davranmaq və gələcək üçün uzun müddətli yatırım planları qurmaq üçün doğru zamandır. Axşamı ailə daxilində və ya sevdiyiniz insanın yanında sakit, isti bir mühitdə dincələrək keçirin, bu sizi yeni günə daha güclü hazırlayacaq. Dolça. Salam, əziz dolçalar. 10 iyun sizin üçün qeyri-adi ideyalar, innovasiyalar və sosial fəallıq günü olacaq. Standartlardan kənar düşünmək sizin üçün çox təbiidir və bugün bu bacarığınızla hər kəsi heyrətləndirəcəksiniz. Komanda işlərində və qrup fəaliyyətlərində təbii liderlik keyfiyyətlərinizi ortaya qoyacaqsınız. Ətrafınızdakılara fərqli bir baxış bucağı qazandırmaq sizi xoşbəxt edəcək. Sevgi və dostluq münasibətlərində sərbəstliyə və dürüst paylaşıma üstünlük verin. Axşam saatlarında özünüzü inkişaf etdirəcək yeni bir mövzu ilə maraqlanmaq sizə böyük zövq verəcək. Balıq. Salam, əziz balıqlar. Bugün sizin üçün ilham, ruhsal rahatlıq və yaradıcılıq ön plandadır. Xəyallarınızın reallığa çevrilməsi üçün kainat sanki sizə işarə verir. Yaradıcı işlərdə, sənətlə bağlı sahələrdə və ya insanlara kömək edə biləcəyiniz məqamlarda inanılmaz dərəcədə məhsuldar olacaqsınız. İntuisiyanız sayəsində ətrafınızdakıların nə hiss etdiyini asanlıqla anlayacaqsınız. İş mühitində şəfqətli yanaşmanızla hamının sevgisini qazanacaqsınız. Axşamı sakit bir mühitdə musiqi dinləyərək və xəyallarınızla baş-başa qalaraq dincəlmək enerjinizi bərpa etməyinizə kömək edəcək. Gündəlik proqnozumuzun sonuna gəldik. Ulduzların enerjisi hər zaman sizinlə olsun. Unutmayın ki, hər yeni gün yeni bir başlanğıcdır və bu başlanğıcı necə qiymətləndirmək sizin əlinizdədir. Hər birinizə şans, uğur və xoşbəxtlik dolu möhtəşəm bir gün arzu edirik. Videomuzu bəyənməyi, rəy yazmağı və kanalımıza abunə olmağı unutmayın. Sabahki ulduz falında görüşmək ümidi ilə özünüzə çox yaxşı baxın, hələlik.